Salam hörmətli tamaşaçılar. AFFA-nın təşkilatçılığı İdman TV, Sport 24.az və Futbol 24.az saytlarının birgə layihəsi Ulduzların yarışında 12-ci tura başlayırıq. Təbii ki, artıq finala doğru gedirik və bu zaman kəsiyində də iştirakçılarımız məğlub olmaq istəmir. Elə isə gəlin onlarla danışaq görək, hal-hazırda əhval-ruhiyyələri necədir? Aslan müəllim, adətən deyirlər ki, 13 nəhs rəqəmdir və turnir cədvəlində xalınız 13-dür. Ümid edirəm ki, bu vəziyyətdən çıxış yolu taparsınız. İnşallah, əslində mən 13 rəqəminə o qədər də inanmıram. Amma durumum həqiqətən də axırlarda getdiyinə görə biraz o qədər də yaxşı deyil. Hər şeyi rəqiblərimin üzərinə atıram. Onlar yəqin ki, çox güclüdürlər. Və bugün Cahangir Həsənzadə ilə üz-üzə gələcəksiniz. Düzdür, ev sahibisiniz. Amma əvvəldə səsləndirəcəyim iki suala doğru cavab vermək də əsas şərtlərimizdən biridir ki, siz duel mərhələsində uduzmayasınız. Çalışacağım. Uğurlar. Teşekkür ederim. Yarışımız yeni başlayarken lider idi. İndi isə dördüncüye kadar geri. Cahangir Həsənzade, niye böyle bir vəziyyət yarandı? Ne bileyim, bu aslında gözlənilməz hal değil benim için. Çünkü evvel dediğim gibi, yani bu statistika, tarixi mesele biraz benim dikkat mərkəzimdə olmuyor. Amma yenə də düşünmürəm ki, pis nəticə göstərir. Təbii, nəticələriniz yaxşıdır. Sadəcə olaraq turnir cədvəlində xal fərqi biraz artıb. Liderlər sizin aranızda. Təcrübəli iştirakçılar daha çox avarot götürüblər. daha biraz gec olsa da uyğunlaşdılar bu formata. Ona görə onların üstünlüyü gücə verilir. Biz də sizə uğur arzulayırıq. Sağ ol. Yunus müəllim, xoş gördük sizi. Əhvalınız necədir? Sağ ol, yaxşı olasınız. Siz nətərsiz? Biz də yaxşıyıq və artıq gələn həftə yarışımız Aha. başa çatır. Çox az qalır. İnşallah. Sizlə açığı bu bir aydan çoxdur da təxmin edirəm. Bir aydan çoxdur. Hə, yaxşı vaxtlar keçirdik. Yaxşı sorğu-sual elədiniz bizi. Biraz o zehnimizi açdınız. Təbii, futbolsuz qaldığımız bu günlərdə də tamaşaçılar yaxşı əhval-ruhiyyəyə mali oldular. Ən azından sizin kimi veteran futbolçuları belə bir yarışda izləyib. Onlar da ən azından o yaşıl meydanda olmasa da ekran qarşısında, mavi meydanda o görüntüləri gördülər. Elədir, düzdür. Mən inanmam ki, biz də haradasa bir əcə bu ekran qarşısında olan insanları bir əcənə əyləndirə bildik. Buna görə biz öz adımızdan da sizə təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm. Sağ olun. Mahmud müəllim, xoş gördük. Xoş gördüyü üçün. Uğur arzularım sizə. Artıq yavaş-yavaş bu yarışın da sonuna doğru gedirik. Az qalıb. Bəli, təbii ki, 3 turumuz qalıb. 14-cü turda finaldır. Əsas odur ki, heç olmasa ilk üçlüyə düşmək uğruna mübarizə aparasınız. İlk üçlüyə düşmək ötəri gərək tapamdamsa. Rəqiblərimiz udam gərək. Bu meydan, bu da siz. Yarışın son turlarında məndən əməlli başlı şikayətçi olan Şahin Diniyev. Xoş gördük. Xoş gördük. Bilirəm ki, şikayətçi olmaq mənə xeyir gətirməyəcək, ancaq oyun qaydaları belədir. Əslində deyim ki, mən sizin doğru cavablarınızda çox şadım. Və tamaşaçılar da sizin düzgün analiz etmək qabiliyyətinizi, suallara ətraflı mülahizələrinizi çox yerində və düzgün qiymətləndirirlər. Buna görə sizə təşəkkürümüzü bildiririk yaradıcı komandamız adından ki, bu yarışa da rəng qatırsınız. O ki, qaldı sizin söylədiyiniz məsələyə. Təbii ki, doğru cavab verdiyiniz zaman bəzən həmin o ikinizdən daşındırmağa doğru adımlar atıram, amma yalnız bir dəfə buna nail olmuşam. Ona görə də düşünmürəm ki, mən bu işdə uğurlu iş görürəm. Mən sizin elə belə izlə qəbul edirəm. Təşkil, ona görə də ya maraqlı yarışdır, incimək, küsmək olmaz. Burada sadəcə dözümçülük, belə deyək, çempionatın axırı gedir. Fiziki cəhətdən biraz güclü olmalısan ki, axıra qədər dartasan. İnşallah. Yorulmayasınız. Sağ olun. Turnir cədvəlində ikinci, üçüncü yerləri Arif Əsədovla bölüşən Samir Əliyev. Xoş gördük sizi. Hoş gördük, hər vaxtınız xeyir olsun. Bu turda da sizə uğur arzuluyuruq. Təbii ki, turnir cədvəlində gerilemək istəməzsiniz yəqin ki.
100%. Mən də hər kəsə uğurlar arzulayıram. Arif müəllim, salamlayırıq sizi. Xoş gördük. Mən də sizi salamlayıram. Vaxtınız xeyir olsun. Vaxtınız xeyir. Necəsiz? Turnir cədvəlində Samir Əliyevlə 2-ci, 3-cü pillələrdə qərarlaşmışsınız. Liderin bir addımlığında. Lider bizdən biraz çox aralıqdır Şamil müəllim. Ona görə də bu mübarizədə sualları bəli, doğru cavab vermək lazımdır. Bəli, yəni ki, hər bir itirilən xal artıq liderliyindən belə deyək, əlimiz üçün. Çünki səhv etməmsə 3 tur qalıbdır. Ramiz müəllim, xoş gördük sizi, salamlayırıq və xoş əhval-ruhiyyə arzulayırıq sizə. Salam, mən də sizi. Bütün iştirakçılar salamlayıram. Təşəkkür edirik, minnətdarıq. Birazdan artıq suallar səslənəcək və həm biz, həm də ki, tamaşaçılar da sizin cavablarınızı da eşidəcəyik. İştirakçılarımızla danışdıqdan sonra mən ötən 11-ci turun turnir cədvəli ilə sizi tanış edirəm. 1-ci pilədə Şahin Diniyevdir, onun 26 xalı var. 2-ci və 3-cü Arif Əsədovla Samir Əliyevdir. Hər ikisinin 21 xalı var. 19 xala malik Cahangir Həsənzadə 4-cüdür. 16 xalı olan Yunis Hüseynov 5-ci pillədədir. 6-cı yerdə Mahmud Qurbanovdur. Onun 15 xalı var. 13 xallı Aslan Kərimov 7-cidir. Sonuncu pillədə 8-ci isə 8 xal olan Ramiz Məmmədovdur. Beləliklə, turnir cədvəli ilə tanış olduq. Yəqin ki, bugünkü yarışdan sonra turnir cədvəlində vəziyyət də dəyişəcək. Elə isə, ulduzların yarışında 12-ci tur başlayır. 12-ci turun ilk sualını səsləndirirəm. Millimizi çalışdırmış baş məşqçilər arasında futbolçu kariyerasını ən tez bitirmiş kimdir? Bütün məşqçilərimizi yadıma salası olsam, əslində ən keçmişə gedəsi olsaq, Qazbek Tuayev olsun, Əhməd Ələskərov, Ələkbər Məmmədov, Əskər Abdullayev, İqır Panamaryov, Vagif Sadıxov. Bunların hamısı belə deyək də karyeralarını yetərin qədər karyeralarını sona qədər belə deyim yaşlanana qədər gəlib çıxıblar. Daha sonra legioner məşqçilərdən əslində çox şübhələnirəm. Carlos Alberto Torres olub legionerlərdən. O da dünya səviyyəsində finalda gol vurduğu. Bunu da istisna eləyirik. Gökhan Hacıyevski qalır. Amma mən elə gəlir, Joka da Makedoniyada ən azından karyerasını tez bitirməyib. Berti Fox var, Jurčević var. Berti Fox kifayət qədər oynayıb, yəni milli komandada da oynayıb. Daha sonra Robert Prasinecki, o da kifayət qədər karyera sahibidir. Yəni bir dənə Nikola Jurčević məni biraz tədirgin eləyir. Yəni onun karyerasından sözün düzü o qədər də agah deyiləm. Amma sadaladıqlarımı başqa bir məşqçi sözün düzü yadıma gəlmir. Məsələn, yarı yolda Nazim Süleymanov olub, belə deyək də, qısa bir müddətdə. Vagif Sadıxov olub. Yə, bunlar hamısı kifayət qədər karyera sahibləri olublar. Mahmud Qurbanov olub, Qurbanov olub. Mahmud, onlar futbolçu kimi sözləri demiş Mahmud şəxslər. Özdə, yəni, Sumqayıtda ən azından yanımızda ya karyerasını 38-ə qədər gətirib çıxardıbdı. Amma bu mütəxəssislərdən yalnız biri ən gənc yaşda, hətta deyərdim 24 yaşında karyerasını bitirməli olub zədə səbəbindən. Ya iki nəfərin arasında qalıram. Joka Hacıyevski və Nikola Jurčević. Ya mən Nikola Jurčević'in üzərində durmaq istəyirəm. Başqa bir qərarınız yoxdur. Yenirəm, ikisinin arasında qalmışam. Joka Hacıyevski və Nikola Jurčević. Nikola Jurčević olsun. Yenə də onun üzərində dayanmaq istəyirəm. Məntiqi olaraq, çünki bir dəfə Nikola Jurčević haqqında bir sual səslənmişdi burada. Yalnız onu nəzərə alaraqdan, ki iki dəfə bu məşqçinin adı təhallanmayacaq, ona görə də Nikola Jurčević deyirəm. Jurčević cavabınızı qəbul edeyim. Bəli, qəbul edeyim. Bilimizi çalışdıran məşqçiləri nəzər salsaq, yerli məşqçilərdən söhbət gedir, yerdinəvi məşqçilərdən. Ümumiyyətlə, milimizi çalışdırmış, bugünə qədər milimizi çalışdırmış mütəxəssislər arasında biri öz futbolçu karyerasını ən gənc yaşda bitirib. Ən gənc yaşda bitiribsə, orada bir neçə məşqçini düşünürəm, yoxa bilər olsun. Hacıyevski ola bilər olsun, onun düzdür futbol karyerasının xəbərim yoxdur.
sadəcə olaraq bir variant kimi düşünürəm. Bildiyimə görə Ələkbər Məmmədov kifayət qədər oynayıb. Əhməd Ələsgərov da kifayət qədər oynayıb, gənc yaşlarında bitirməyib. Vaqif Sadıqov da gənc yaşlarında bitirməyib. Qazbek Əliyev da öz növbəsində bir dənə beynimdə yığmanı çalışdıran Ağasəlim Mirzavadov ola bilər olsun. İki cavabın belə deyim, qarşılıqda qalmışam. Ya Hacıyevski, ya Ağasəlim Mirzavadov. Çox güman ki, Ağasəlim Mirzavadov. Ağasəlim Mirzavadov. Hətta məlumat üçün onu da deyim ki, bu mütəxəssis 24 yaşında karyerasını bitirib zədə səbəbindən. Sizə kömək etmək istərim. Onda daha belə deyim, Arxen necə deyə bilərəm ki, Ağasəlim müəllim. Ağasəlim Mirzavadov cavabınızı qəbul edeyim. Gəlin. Hacıyevskidir, UKF-sidir, ondan sonra Ağasəlim müəllim. Bax, bu üçünü dəqiq bilmirəm. Amma qalan hamısını ki saydım, demək olar ki, onlar kariyerlərini 24 yaşında yox, gec başa vurublar. Bu üçündən bir seçim edəcəyəm mən, üçündən. Ağasəlim Mirzavadov, Hacıyevski və Yurçeviç. Hə, Yurçevicdir, Ağasəlim Mirzavadovdur, bir də Hacıyevski. Yəni ki, mən bu üçünün elə bir ki, Ağasəlim mən biləm ki, futbol oynayırsa, amma hansı müddətdə Ağasəlim müəllim qutarıb onu dəqiq deyə bilmərəm. Amma mən Ağasəlim müəllim üstündə qalacağım. Ağasəlim Mirzavadov. Bəli, Ağasəlim Mirzavadov üstündə qalacağım. Ona görə ki, mən elə 83-cü ildə Neftçiyə gələndə Ağasəlim müəllim də komandada elə bir ki, məşqçi işləyirdi. 83-də də mənim 18 yaşım var idi belə götürəndə. 37 il bundan qabaq. 37 il bundan qabaq olanda da Ağasəlim müəllimdən 37 il çıxanda demək gəlir elə mənə gəlir ki, Ağasəlim müəllim onu yaxdı. Mən belə düşünürəm. Bilsin nəyə görə? Həm də Ağasəlim müəllim o vaxtı Feşete deyirdilər də, Moskvada qutarmışdı. Vışitinesk şkola deyirdilər o vaxtı. Yadıma gəlir ki, həmisə elə orada oxumağından danışardı gənc vaxtlarında. Elə mən Ağasəlim müəllimin üstündə qalmam. Cavabınızı qəbul edeyim. Eliyin. Yəqin ki, Ələkbər müəllim olmaz, sonra Əhməd müəllim olmaz, Qazbek Tuayev da olmaz, çünki o da deyəsən çox oynayıb. Sonra gəlir Ağasəlim müəllim, onu da bilmirəm karyerasına vaxtı. Sonra Əsgər Abdullayev keçdi, Vaqif Sadıqov, Panomaryov, Torres, Şahin Diniyev, Şahin Diniyev, Nazim Süleymanov, siz özünüz bir oyun, oynadı. Qurban Qurbanov, Panov'da çok Yurçeviç, Hacıyevski. Yurçeviç, Hacıyevski. Bunlardan biri kariyerasını daha tez bitirib. Bunlardan biri kariyerasını tez tutab, yəqin ki, Ağasəlim müəllim olar. Düşünürsünüz ki, Ağasəlim Mirzavadov 24 yaşında zədə səbəbindən kariyerasını bitirib. Çünki o sadaladığımız insanlar, Hacıyevskini bilmirəm nə vaxt oynayıb ya kariyerasına vaxt. Ya tutaq ki, Yurçeviçi də bilmirəm sözünüzü. Bert Fox'da yox, Bert Fox'u oynayıb, 24 yaşında qutarmaz. Yəni bunları bilmədiyimdən deyənmərəm, bunların kariyerasında kim olar. Fikirləşəm, Ağasəlim müəllim olar, yerli məşqçilərdən. Cavabınızı qəbul edeyim. Yadıma salsam ki, Ağasəlim müəllim deyəsən futbolçu kariyerası az olub, səhv etmirəm sən. Son qərarınız? Bir dənə variantım elə Ağasəlim müəllim qalır. Qəbul elədim. İki nəfər çox onun üstündə qalan. Biri Əhməd Ələsgərovdu, biri Ağasəlim Mirzavadovdu. Hər ikisi. Ancaq burada bir nüans var. Əhməd Ələsgərov 30 yaşında səhv eləmirəmsə Neftçi ilə hardasa 29-30 yaşlarında Neftçi ilə bürünc medal alıb. Buna qarşı getmək istəyirəm. Ancaq Ağasəlim mənim dayımdır, o mənim qabağımı kəsir. O da zədə səbəbindən səhv eləmişsə Gəncədə zədə aldıqdan sonra Gəncə ilə qutarıb futbolu.
Ben vaxtım var da bircə saniyə ikisinin arasında seçmək. İkisinin arasında qalmışam bu konkretdir. Amma ikisi də biraz elə sualdır ki, biraz qıcıqlandırıcı sualdır. Hər ikisi o şeyə düşür. Burada yaş söhbəti var. Hansı daha tez? Bu söhbət var. Ağa Səlim Mircavadov. Əhməd Rəsulun aydındır. Bu belə deyək ki 29 yaşında bürünç meydan alıb, sonra qədər də 1-2 il işləmi 27, 26, 25. Ağa Səlim Mircavadov da mənə bəlkə sizə köməkliyi göstərim. İlk dəfə sizdən xahiş edəcəm. Əgər mümkündürsə, mən onun yanındayım. Yəni, 24 yaşında zədə səbəbindən karyerasını bitirib. O yaşı mən bildim. Yaşı artı 24-25 olmalıdır. Artıq 29-dan düşmüşdü aşağı. O kömək deyil. Biləsiniz. Mən artıq o deyək ki, bütün səhrada... Doğru yoldasınız. Bütün səhrada belə deyək, gəlib oazisi suyun yanına çatmışam. Oradan neçə su içməyim lazımdır. Oradan bir kuruşka su içməliyəm, bir fincan su içməliyəm. Yəni səhralıqdan çıxım hara gedim bəs? Cavabınızda çox uzağa getməyin. Yəni məsafə baxımından yoxsa il baxımından? Sizə köməkliyi göstərdim. Yox, bunu da deyirəm. Məsafə və yaxud il baxımından çox uzağa getməyin. Yox, ili onsuz da söylədi ki, 24 yaşında zədə səbəbindən bitirir. Yox, yox, il baxımından yəni ki, tarixi deyə uzağa getmək, yoxsa belə deyəm ki, məsafəni, yəni yerləri uzağa getməyin. Tarix və ya yer. Məsafənizi çox uzaq tutmayın. Ağa Səlim Mircavadov. Qəbul edeyim. Variantım yoxdur. Əgər həqiqətən siz məsafədən danışdıqsa, Ağa Səlim Mircavadov, mən biləm o da zədə alıb böyük futbol karyerası olmayıb. Ancaq 29 yaşında Əhməd Ələsgər, o 29 biraz ona qədər 27-28-ə qutara bilər mülahizəmə. Ağa Səlim Mircavadov davam edəməyib. Mən biləm Dinamo Kirovabaddan sonra o zədə üzümdən Ağa Səlim Mircavadov. Bu yarışda demək olar ki, bu geridə qalan turlar ərzində mən sizə demək olar ki, köməklik göstərməmişəm. Çünki ehtiyac olmuyor və bugün bu köməkliyimi də əsirgəmədim. Ağa Səlim Mircavadov cavabınızı qəbul edeyim. Gidin, yəni variantım yoxdur. Yəni 29 ilə onun arasında yaşa gəlirəm Ağa Səlim Mircavadovun üstünə deyəm. Cavabınızı qəbul etdim. Müəllimimizi çalışdırmış. Futbolçu karyerasını ən gənc yaşda başa vurmuş mütəxəssis kimdir? Bu səhv etmirəmsə Ağa Səlim Mircavadovdur. Çünki yadıma gəlir o Neftçidə əvəzedici heyətə başlamışdı və əsas heyətə də cəlb olunmuşdu. Zədə üzündən karyerasını bitirdi. Cavabınızı qəbul edeyim. Düşünürəm ki, eləyin. Çünki biz hələ canım vaxtımızda Neftçidə oynayanda bu hadisələri, bu şeyi eşitmişdik. Ağa Səlim Mircavadov cavabınızı qəbul edirəm. Xatırlamıram. Fikrimə gətirəm. Valla sözün düzü, bütün milli komandada yəni işləyən məşqçilərin demək olar ki, Qazbek Tuayev olsun, Ağa Səlim Mircavadov olsun, Əsgər Abdullayev, Vaqif Sadıqov, Nazim Süleyman. Yəni bunlar Panamariov, Neftçidə oynayıb. Bunlar bizim elə bil ki, düzdür, biz balaca olmuşuq, amma kumir gözü ilə olmasa da ən azından bilirik. Yəni, karyeralarına bələdsiniz. Ağa Səlim Mircavadov bilirəm ki, yəni mən haradan bilirəm, rəhmətli Əli Rəhmanovun dövründə oynayıblar bir yerdə. Bilirəm ki, yəni çox da uzun müddət oynamayıb. Onu bilirəm. Yəni eşitmişəm. Ələkbər Məhmədov bilmirəm. Ağa Səlim Mircavadov ola bilər. Son qərarınızdır. Cavabınızı qəbul edin. Olsun Ağa Səlim Mircavadov. Son qərarınız Ağa Səlim Mircavadov. Ağa Səlim Mircavadov olsun. Qəbul etdim. 12-ci turun birinci sualını bir daha təkrar edirəm. Millimizi çalışdırmış mütəxəssislər arasında futbolçu karyerasını ən gənc yaşda bitirmiş mütəxəssis kimdir? Doğru cavab Ağa Səlim Mircavadov. Məlumat üçün deyim ki, Ağa Səlim Mircavadov 24 yaşında futbolçu karyerasını zədə səbəbindən bitirib. 12-ci turun ikinci sualını səsləndirirəm. Milli komandamız
tarix ərzində Azərbaycanda baş tutan rəsmi oyunlardan yalnız birini paytaxtdan kənarda keçirib. Həmin oyunda hansı hesab qeydə alınıb? Bir istəmirəm uduzmaq açığı. Axıra tura az qalıb da, siz 3 turumuz qalıb da deyəsən qurtarmağa. 3 tur ərzində də mən özümdə götür-qoy eləmişəm, cavabları düz versəm ilk 3-lüyə düşə bilərəm. Mən belə fikirləşirəm, amma cavabları da istəyirəm düzgün cavab verəm, amma bu bir dənə 1-0 ya 2-1 mi olubdu, ya 2-0 mi? Bu 3 dənə variant, 3-0 olmayıbdı, 100% olmayıb, 3-1 də olmayıbdı. 3-0 olmayıb, 3-1 də olmayıb. Hə, bu olubdu mən sizə deyim də, ya 2-0 olub, ya 2-1 ya da 1-0. Bu 3 hesabdan biridir, 100%. İlk sualda 3 namizəd var idi, onların arasından doğru seçim elədiniz. Bəs bu sualda siz görək doğru cavabı tapa biləcəksiniz, yoxsa yox? 3 seçimim var. 2-1, 2-0, 1-0. Bu 3 seçimdən birini seçməliyəm. Mən də bilirəm ki, orada da biz qolunu 2-0-ı seçəcəm. Qəbul edeyim cavabınızı. Elə, 2-0. Amma uduzmaq da istəmirəm də. Təbii, heç bir istəyirəm məqbul olmaq istəmir. Hə, orada mənə elə gəlir ki, yadıma gəlir, orada biz deyəsən qol vurmalıq. Yoxsa vurmuşuq mu? Orada Rahid Əmirquliyev deyəsən orada... Düşünürsünüz ki, Lənkəranda biz qol vurmamışıq həmin oyunda? Yox, mən belə düşünürəm ki, vurmalıq Lənkəranda. Nəsər oldu o oyuna, vay sən. Mən sizdən son qərarınızı eşitmək istəyirəm. Son qərarım... 2-1. Dəyişməyəcəksiniz ki fikrinizi. Sən mənə özümü çək, özümü. Mənə vaxtıma çıxacaqsan, özümü. Gəh 1-0 deyirəm, gəh 2-0 deyirəm, gəh 2-1 deyirəm. Bizə də tərdi. Siz mabidənə köməkliyib bilirsiniz, nətə eləyə bilərsiniz? Necə? Mən eləmir ki, hesabı deyən vaxtında siz deyə bilərsiniz ki, qəbul edeyim. Deməsəniz, onu mən həmin üstə edirəm. Şərti şumda kəsək. Hə. Yekun qərarınızı deyin, qəbul edəyim. Hə, yekun qərarım 2-1 olsa... Olsa ya 2-1 deyirsiniz. Yəni, 1-2 hesabı ilə məqlubiyyət deyirsiniz. 2-0. Son qərarınızı eşidim. 2-1... 1-0. Yoxsa 2-0. Yəni, verəcəyiniz cavab sərbəst şəkildə özünüz səsləndirin. Mən heç bir müdaxilə etmirəm. Hə. Qol vurmuşuqsa 2-1 deyirsiniz, qol vurmamışıqsa 2-0 deyirsiniz. İndi seçim sizindir. Bu iki variantda birini seçəcəksiniz. 2-1-i seçəcəm. Qəbul elədim. Birimdə deyil, kimdə? Rəsmi oyunlar, Azərbaycanda keçən rəsmi oyunlardan yalnız biri Bakıda olmayıb. Bölgədə olub. Hətta kömək üçün deyim ki, Lənkəranda olub. Fikrimdə deyil. Xatırlamırsınız. Yəni, həmin oyun Lənkəranda keçirilib. O yadımdadır. Bəli, Lənkəranda keçirilib. Hansı oyun olub? Bəli. Lənkəranda olan oyun Finlandiya oyunuydu, yoxsa... Yəni, yadıma sala bilmirəm hansı oyun olduğunu. Doğru yoldasınız. Finlandiyaydı. Əsas bizim üçün vacib olan həmin oyun hansı hesabla başa çatıb. Ya biz məqlub olmuşuq əslində həmin oyunda. Hansı hesabla? Azərbaycan, Finlandiya. Dünya çempionatı 2010. 1-0 səhv eləmirəmsə. 1-0 deyirsiniz. Bəli. Yadıma gəldiyi qədəri ilə. Qərarınız qətidir? Qəti deyil sözsüz ki, çünki tam məqlub olduğumuz... Bəli, məqlub olmuşuq. Lənkəranda keçirilən oyun Dünya Çempionatı 2010-un seçmə mərhələsi, Azərbaycan-Finlandiya qarşılaşması, amma hesab necə olub? 1-0. 0-1 uduzmuşuq deyirsiniz. Yoxsa 2-0 ya 1-0. Finlandiya əslində biz...
tam yadıma sala bilmirəm. Yəni məğlub olduğumuz yadımdadır amma 1-0 yoxsa 2-0? 2-0, 2-0 səhv eləmirəmsə. Deyirsiniz ki 2-0 hətta. Bəli. Həmin oyunda da biz gol vurmamışıq. Ola bilər vurmamışıq. Yəni mən sizdən soruşuram sadəcə olaraq ki, həmin oyunda gol vurmuşuq. Çox belə deyildi. Suallarınız biraz belə çarpazvari gedir. Əslində sizin verdiyiniz suallardan nəsə bir məntiq yürütmək istəyirəm. Amma yanlış yerə də gedib çıxa bilirəm əslində. Dəfələrlə olub ki, iştirakçılarımız mənim yönləndirməmlə səhv cavab verirlər. Eşitmişəm. Təbii ki, aparıcısınız. Belə deyək də, cavabları dimi edə bilərsiniz, köməkliyi göstərə də bilərsiniz. Bəlkə də sizə köməkliyi göstərirəm. Əslində, 2-1 də fikirləşmək istəyirəm, amma bir dənə vurulan qolun kimin vurduğunu yadıma sala bilmirəm. Mən sizdən yekun qərarınızı eşitmək istəyirəm. Yekun qərar. 2-0 deyim. Qəbul edeyim. Qəbul edin. Başqa lazım yoxdur artıq. Bu çəhb etmirəmsə, İsrail nəndəsən olubdur Azərbaycan. İsrail nəndəsən. Ya 1-0 ya 2-0. Deyirsiniz ki, bu Azərbaycan-İsrail oyunu olub. Ya 1-0 ya da ki 2-0 hesablı. Biz qələbə qazanmışıq yoxsa məğlub olmuşuq? Məğlub olmuşuq. Yəni ya 0-1 ya da ki 0-2 hesabı qeydə alınıb. Seçim eləsəz? 2-0. 0-2 deyirsiniz. Cavabınızı qəbul edeyim. Eləyin. Bakıdan kənarda keçirilən rəsmi oyun. Bu rəsmi oyun bu Bert Fox'un vaxtında Lənkəranda oldu Finlandiya yığmasından səhv etmirəmsə. Finlandiya yığmasına qarşı və hesab səhv etmirəmsə. Ya 2-0 oldu ya 2-1. Finlandiya yığması qalib gəldi. Bu Lənkəranda olmuşdu bu oyun. Bəli, Lənkəranda keçirilən Azərbaycan-Finlandiya oyunundan söhbət gedir. Dünya çempionatı 2010-un seçmə mərhələsi çərçivəsində 2009-cu ilin sentyabr ayında, 5 sentyabrda payız ayları idi. İndi hesab ya 2-0 olub ya 2-0. İndi qaldı, indi bunları tapaq. 2-0 və dediyiniz o digər hesab da eynidir. 2-1 demək istəyiriz yəqin ki. Ya 2-0 ya 2-1. Yəni dedim ya 2-1 olub ya 2-0. Oyun Lənkəranda olub. Oyun gol vurmuşuq həmin oyunda. Mən o fikirləşmək istəyirəm ki, qolu oynamın. Yadıma salmaq istəyirəm oyunu. Baxmışam ya yox. Oyun. Səhv etmirəmsə qol vurmadı həmin oyunda. 2-0. Düşünürsünüz ki, bu oyunda 2-0 hesabı qeyd alınıb. Yəni 0-2 hesabı ilə məğlub olmuşuq. Lənkəranda. Lənkəranda. Bert Fox'un vaxtı. Çılğın azarkeşlər qarşısında. O məğlub olmağına məğlub olduq həmin oyunu. Bəli, məğlub olmuş. Həmin oyunu məğlub olmuşduq biz. Və deyirsiniz ki, 2-0 məncə. Qol da vura bilməmiş. Məncə biz qol vurmadıq. Məncə qol vurmadıq həmin oyunda. Cavabınızı qəbul edeyim. Bilirəm, 2-0 məğlub olmuşdur. Son qərarınız 0-2. 2-0, bəli. Qəbul etdim. Baytaxtdan kənarda səhv eləmirəmsə Lənkəranda oyunumuz olub. Hesabı kimlə oynamışıq da onu da demək biraz çətindir. Lənkəranda oynamışıq da Azarkeş dəstəyimiz möhtəşəm bir mənalıdır. Bəli. Azarkeş dəstəyimiz möhtəşəm olubsa qələbə də qazana bilərik. Qələbə də qazana bilərik, bəli. Düşünürəm
Sözün sözü. 2-1. 2-1 hesabıyla qələbə kazanmışıq deyirsiniz. Yox. Düşünmürəm ki biz qələbə kazanmışıq. Biz 2-1 hesabıyla məğlub olmuş. Yəni 1-2 hesabı qeyd alınıb deyirsiniz. Bəli, 1-2. Oyun yadınıza gəlmir, hansı oyundur? Yox, heç oyun yadım. Bəlkə də 1-0 olar. Amma 1-2 deyirəm. Yəni sırf burada nə oyunu xatırlayıram, nə kimdən oynadığımızı xatırlayıram. Sırf əgər tam səmimi olsam, nəticə baxımından bir... İntuisiya. ...fikirirəm. Bəli. 1-0 başa çata bilməz həmin oyun. Udursaq belə 0-1 hesabı ilə. 0-0 da əslində ola bilər, amma nəsə çox halı nəsə bir siqnallar var ki 2-1. 1-2 yəni. 1-2. Yekun qərarınızdır 1-2. Bəli. Tez cavab verə bilərəm, ancaq qorxuram yanlışlıq olsun. Bu 1-2 Finlandiyada məğlubiyyətimiz var Lənkəranda. Siz axı özünüzə həmişə əmin idiniz. Yine her defa ki, udursam belə əminəm ki, udursam belə, yani ki, belə deyək də, mübarizə aparıb çarpışıb uduzuram. Gəncədə oyun oyunlar olan oyunlar xeyir. Bunlar həm Gürcüstan ikisi də yoldaşlıq oyunu olub. Qəbələdə də oyunlarımız olmayıb. Lənkəran 1-2 Finlandiya bunun üzərində qalır. Düşünürsünüz ki, bu Azərbaycan-Finlandiya oyunudur, Lənkəranda keçirilən oyun və 1-2 hesabı ilə uduzmuşuq. Sizə hansı cavab lazımdır? Komandanın adı yoxsa hesab? Hesab lazımdır, hesab. Üçünü də deyim də, Lənkəran 1-2 Finlandiya yığması. Cavabınızı qəbul etdim. Kəsdi ki, mən sizdən şəhəri soruşmuşdum. Ona görə mən biraz sığortalanım, hər üçü cavabın üçün də verim sizə. Sizin bizə olan bu inamsızlığınız bizə heç xoş təsir bağışlar. Sadəcə liderlər heç kimə inanmamalıdır. Əgər dağın uca nöqtəsinə gedirsənsə, tək özünə inanmalısın. Çalışın, büdürəməyəsiniz. Büdürətsələr büdürəyəcəm. Büdürəməsələr öz yolundan gedəcəm. Lənkəranda oynanılıb, yadımdadır, Finlandiya yığması ilə. Hesabı dəqiq bilmirəm. Hesab vacibdir. Bəli, bizim üçün vacib olan hesabdır. Məğlub olmuşuq. Ya 1-0 olub, ya 2-1 məğlub olmuşuq. Yəni, böyük hesabla məğlubiyyət olmuyor. Doğru təxmin edirsiniz ki, Lənkəranda keçirilən oyun Azərbaycan-Finlandiya oyunu. Amma bizim üçün vacib olan bu oyunda hansı hesab qeyd alınıb? Biraz səhvini çəkirəm onu. Minimal hesabla məğlubiyyət olub, ya 0-1 olub, ya 2-1 olub. Hansı ola bilər? Lənkəranda. Yadıma salmaq istəyirəm ki, həmin oyunda biz gol vurmuşuq mu ya yox? Vurmuşuqsa kim vurub? Dünya Çempionatı 2010-un seçmə mərhələsi. Azərbaycan, Finlandiya. Bu oyunda hansı hesab qeydə alınıb? Bəli, məğlub olmuş. Amma hansı hesabla? 1-0 olsun da, 1-0. Çünki 2-1-in arasında 2-1 ya 1-0. Yadıma sala bilmirəm, biz gol vurmuşdu yoxsa yox. Olsun 1-0. Son qərarınızdır? Bəli, 1-0. 12-ci turun ikinci sualını bir daha təkrar edirəm. Milli komandamız tarix ərzində Azərbaycanda keçirilən rəsmi oyunlardan yalnız birini paytaxtdan kənarda keçirib. Həmin oyunda hansı nəticə qeydə alınıb? Doğru cavabı səsləndirirəm. Söhbət 2009-cu ilin 5 sentyabr tarixində Lənkəranda baş tutan Azərbaycan-Finlandiya oyundan gedir. Dünya Çempionatı 2010-un seçmə mərhələsi və bu oyunda 1-2 hesabı qeydə alınmışdır.
Ulduzların yarışında duel mərhələsi zamanıdır. İlk dueli tanıyaq. Arif Əsədov, Ramiz Məmmədov. Arif müəllim, duel mərhələsində siz nominal ev sahibi kimi çıxış edirsiniz. Rəqibiniz Ramiz Məmmədovdur. Sualım isə sizin karyeranızla bağlıdır. Arif Əsədov milli karyerasını hansı rəqiblə maçda bitirib? Mən bugün onun haqqında düşünmüşəm. Yəni ki, buna görə yadıma saldım. Mən deməli West-lə evdəki oyunda səhv etməmişəm Əsgər Abdullayev vaxtında. İkinci hissədə meydançaya daxil olmuşam. Səhv etməmişəm 70 neçənci dəqiqələr var. West-lə oyunda milli karyeranızı bitirmisiniz deyirsiniz. Bəli. Cavabınızı qəbul edin. Rəsmi oyunda. Rəsmi oyundan söhbət gedir. Bəli. Qəbul edin. West cavabınızı qəbul etdim. Duel mərhələsinə davam edirik və siz nominal qonaq qismindəsiniz. Ev sahibi isə Arif Əsədovdur və sualımız Arif Əsədovun karyerası ilə bağlıdır. Arif Əsədov milli karyerasını hansı rəqiblə maçda bitirib? Onu Arif daha yaxşı bilir. Daha yaxşı bilir. Yəni köməkli üçün deyim ki, bu komanda ilə millimiz 8 dəfə rəsmi oyunda üz-üzə gəlib və yalnız bir dəfə bir-bir hesablı heç-heçəyə nail olub. Digər 7 görüşdə məğlub olmuşuq. Təəssüflər. Rəsmi oyunlarda 3 ən çox qarşılaşdığımız rəqiblərdən biridir. Təəssüflər. Fikrimdə deyil. Beləliklə, bu turda, bu dueldə Ramiz Məmmədov 3 sualın heç birinə doğru cavab vermədi. Arif Əsədov isə 2 suala doğru cavab vermişdi. Ona görə də bu duelin qalibi Arif Əsədov olur. Onlar indi də yaşıl meydanda bir-birinə rəqibdirlər. Keçirdikləri oyunlarda ya Yunus Hüseynov, ya da ki Mahmud Qurbanov qələbə qazanır. Görək, onların buradakı duelində qalib kim olacaq. Beləliklə, növbəti duel. Yunus Hüseynov, Mahmud Qurbanov. Yunus müəllim, duel mərhələsi və bu mərhələdə siz nominal ev sahibisiniz. Hər iki səsləndirdiyim iki sualın ikisinə də doğru cavab vermişsiniz. Bu sualım isə sizin... Doğru da. Bəli. Bu sualım isə sizin karyeranızla bağlıdır. Rəqibiniz də Mahmud Qurbanovdur. Beləliklə, sualı səsləndirirəm. Yunus Hüseynov milli çempionatlar tarixində ən uzun qol seriyasının sahibidir. O, ilk milli çempionatımızda ardıcıl 12 oyunda fərqlənməyi bacarıb. Bu seriyada son qolu hansı komandanın qapısından keçirib? Baş sən, sən mənə sual verdin ki, İlki desəydin, deyərdim. Və bu mərhələdə mən sizə heç bir köməklik göstərməyəcəm. Çünki siz nominal ev sahibisiniz və sizin karyeranızla bağlı sual səslənib. Sualı bir daha sizin üçün, daha aydın olması üçün təkrarlayıram. Yunus Hüseynov milli çempionatlar tarixində ən uzun qol seriyasının sahibidir. O, ilk milli çempionatımızda ardıcıl 12 oyunda fərqlənməyi bacarıb. Bu seriyada, yəni ardıcıl 12 oyunda fərqlənmə seriyasında son qolunuz hansı komandanın qapısından keçib? Yadıma düşmür, açıqı. Axırıncı oyun yadıma düşmür, amma birinci oyunu desəydiniz... Bəli, birinci oyunu bir komandanın adını səsləndirin. İnşaatçı Bakı ola bilər, bəlkə. Düşünürsünüz ki, bu inşaatçı Bakı komandasıdır. Düşünmürəm, yəni ki, o komandalardan yadıma düşən bilirsiniz nəyə görə? Biz birinci turu oynadıq... Yadınızda qalan o komandadır. Ki, həmin komandanın sonuncu dəfə o komandanın qapısından qol keçirmişsiniz. Bilirsiniz nəyə görə? Mən deyimdən sizə. Oyun seriyasında. Hə, birinci oyunda biz Xəzər Sumqayda 1-0 udandan sonra biz elə bir ki, səfərə getdik. Səfər oyunumuz, ikinci oyunu səfər oyunumuz kimdən idi? Səfər oyunumuz kimdən? İnşaatçıdır, baba. Son qərarınız?
İnşaatçı götürək də, başqa belə variantım yox. İnşaatçı Bakı deyirsiniz. Cavabınızı qəbul etdim. Mahmud müəllim duel mərhələsindəyik və siz bu mərhələdə nominal qonaq qismində çıxış edirsiniz. Ev sahibi Yunis Hüseynovdur. İndi sizə Yunis Hüseynovun karyerasına bağlı sualı təqdim edəcəm. Yunis Hüseynov milli çempionatlar tarixində ən uzun qol seriyasının sahibidir. O, ilk milli çempionatımızda ardıcıl 12 oyunda fərqlənməyi bacarıb. Bu seriyada son qolu Yunis Hüseynov hansı komandanın qapısından keçirib? Yəni, ardıcıl 12 oyunda qol vurub, 13-cü oyunda qol vura bilməyib. 12-ci oyunda hansı komandanın qapısından top keçirib? Birinci çempionat, yoxsa ümumilikdə? Bəli, Azərbaycan Milli Çempionatlar tarixində ilk milli çempionatımızda. İlk milli çempionatımızda Neftçi o vaxt çempion oldu da. Bəli. Neftçi çempion oldu həmin illi, 92-ci ildə. 92-ci ildə. Səfərdə olduğunuz üçün sizə köməkliklər də göstərəcəm, amma çalışaq ki, həmin o rəqibi tapaq. Paytaxt komandası olub Neftçinin də rəqibi. O vaxtlar bizdə paytaxt komandaları inşaatçı idi. Azəri var idi. İnşaatçı var idi. Və hətta deyim ki, 1992-ci ildə keçirilib bu oyun və bu komanda yekunda ilk Azərbaycan kubokunun da qalibi olub. Yanda bu inşaatçı Bakı komandası. Cavabınızı qəbul edeyim. Bəli, bəli. Bu 92-ci ildə inşaatçı Azərbaycan kubokunun sahibi oldu. Onu mən cavabınızı qəbul etdim. İnşaatçı Bakı cavabınızı qəbul etdim. Və məlumat üçün deyim ki, həmin oyunda Neftçi səfərdə 2-0 hesabı ilə qalib gəlib. Həmin oyunda bir qolu Yunis Hüseynov vurub. 1992-ci ilin 26 iyun tarixində həyata keçirilib bu oyun. Baş tutub. Bu inşaatçı Bakı. Bəli, inşaatçı Bakı komandası söylədiniz. Bu doğru cavabdır. İndi əsas məsələ bu duelin nəticəsidir. Rəqibiniz Yunis Hüseynov. Və sizin cavablarınız. Düz idi yoxsa yox? Bu dueldən siz son cavabınızla doğru cavab verdiniz. Həqiqətən inşaatçı Bakı komandası idi. Bundan əvvəlki suallara nəzər salsaq, rəqibiniz Yunis Hüseynov 3 sualın 3-ünə də doğru cavab verib. Siz isə bu dueldən 3-2 hesabı ilə məğlub ayrılırsınız. Yunis Hüseynov sizi 3 hesabı ilə məğlub edir. Sizin ikinci suala verdiyiniz cavab səhvidir. Həmin Azərbaycan-Finlandiya oyunu 1-2 hesabı ilə başa çatmışdı. Mən təşəkkür edirəm sizə, minnətdaram. Sağ ol. Ulduzların yarışının 12-ci turunun ən gərgin dueli. Ya liderin büdürəməsi, ya da ki, ikincinin xal itirməsi. Beləliklə, növbəti duel. Samir Əliyev, Şahin Diniyev. Şahin müəllim duel mərhələsindəyik və bu mərhələdə siz nominal qonaq qismindəsiniz. Səfərdə çıxış edəcəyiniz üçün sualınız məhz Samir Əliyevin karyerasına bağlı olacaq. Hazırsa mən sualı səsləndirim. Buyurun. Samir Əliyev Avrokuboklarda son qolunu hansı komandanın qapısından keçirib? Vaxtım varsa bir kəlmə söz deyim. Əlbəttə, buyur, məşələmsiz. Mən bu günlərim Samir Əliyevin elə bir yarışdı ki, doğrudan da belə bir yarışın əvvəlinin yarışın axırlarına gedib çıxdıqda arada olan, belə deyək ki, necə deyim sizə, arada olan bir təzik çoxalıb, maraq çoxalıb. Ona görə bugün Samirin karyerasını, bayaq mən oğlumla söhbət edəndə, deyim Samirin karyerasını artıq özümün kariyerisini çox öyrənməyə çalışmışam bu zaman ərzində. Nəinki Samirin, bütün iştirakçıların. Hər tur bir iştirakçı sizin rəqibiniz olur və bu da sizin yarışa olan məsuliyyətinizdən xəbər verir. Buna görə də təşəkkür edirik sizə. Mən sizin yarışa böyük hürmətlə, sevgilə yanaşıram. Ona görə
sualın cevabı, bir daha sualı təkrar edin, mən də bir daha cevabımı verim. Məmniyyətlə. Allah. Samir Əliyev Avrokuboklarda son golunu hansı komandanın qapısından keçirib? Samir Əliyev Avrokuboklarda iki gol vurub. Biraz da tamaşaçılar üçün maraqlı olan bir şeylerdir. Tamaşaçının biri Nistro idi. Keçən dəfə hansısa sualda düşmüşdü Nistro ilə oyunda. Biri də Reed Avstriyanın klubuna gol vurmuşdu. Dəqiqəsini də deyim. Dəqiqəsi ehtiyac yoxdur yoxsa? Bilirsiniz, deyim. 14-cü dəqiqədə Samir Əliyev Bakıdakı Reed oyununda baxmayaraq ki, Neftçi bu oyunda hər iki oyun nəticəsində çox yaxın idi, keçməmişdi. Bunu da deyirəm ki, Neftçi üçün böyük bir tarixdir. Yekun cavabınız Reed. Mən iki şeyin ortasında oynamıram. Həmişə yekun qərarımı deyirəm. Mən əslində səfərdə olduğunuz üçün və heç bir köməklik göstərmədən suala cavab verdiyiniz üçün sizi alqışlayıram. Buna görə təşəkkürümüzü bildiririk. Amma bu dövrün nəticəsi necə olacaq? Bu barədə birazdan məlumat əldə edəcəksiniz. Əsas pozitiv enerjidir bildiyimiz, ötürdüyümüz. Onlar hər şey yerinə qoyar inşallah. Uğurlar. Sağ olun. Samir müəllim duel mərhələsindəyik və bu mərhələdə siz nominal ev sahibi kimi çıxış edirsiniz. Rəqibiniz isə lider Şahin Diniyevdir. Və sualımız sizin kariyeranızla bağlıdır. Samir Əliyev Avrokuboklarda son golunu hansı komandanın qapısından keçirib? Avrokuboklarda Neftçinin bir də Xəzər-Lənkəran heyətində oynamışam. Yəqin ki, Neftçi olacaq, çünki bizim üçün vacib olan rəqib komandadır. Necə? Rəqib komandanın adı lazımdır. Rəqib komandanın adı son oyunu Neftçinin son golu Neftçinin heyətində səfərdə Avstriyada Reed komandasına 3-1 hesabıyla məğlub olmuşduq. Həmin oyunda gol vurmuşam. Avstriyanın Reed komandası deyirsiniz. Avstriyanın Reed komandası. Bəli. Cavabınızı qəbul edeyim. Eləyin. Mən sizin cavabınızı qəbul etdim. Əslində bu tura qədər rəqibiniz Şahin Diniyevin neçə suala cavab verməsi barədə sizə informasiya verməmişdim. Artıq nəticə bəllidir. Siz son cavabınızı söylədiniz. Avstriyanın Reed komandası. Bəli, bu UEFA kubokunun birinci təsifat mərhələsinin ilk maçı olub 2007-ci ildə Reed Neftçi qarşılaşması və son qolunuz da həmin o Neftçinin həyətində bir üç hesablı məğlubiyyət qeydə alınıb həmin oyunda da. Rəqibiniz Şahin Diniyev də bu suala doğru cavab verib. Amma siz bu mərhələdə Şahin Diniyevlə bu gərgin mübarizədə üç, iki hesabıyla məğlub ayrılırsınız. Şahin Diniyev səfərdən super qələbə qazanır. Finlandiya, Azərbaycan qarşılaşması 2-1 hesabı ilə başa çatmışdı. Həmin oyunda milli komandamız 1-2 hesabı ilə uduzmuşdu. Çox təəssüf ki, siz həmin suala doğru cavab vermədiniz və nəticədə 3 sualın 3-ünə də doğru cavab verən Şahin Diniyev səfərdən super qələbə ilə ayrılır və 4 xal qazanır. Təşəkkür, minnətdaram. Sağ olun. Ulduzların yarışında 12-ci turda isə sonuncu duelin vaxtıdır. Aslan Kərimov, Cahangir Həsənzadə. Aslan müəllim, duel mərhələsinə başlayırıq və bu mərhələdə siz nominal ev sahibisiniz. Hələ ki, səsləndirdiyim iki sualın heç birinə doğru cavab verməmişsiniz. Öz kariyeranızla bağlı suala ümid edirəm ki, düz cavab verəcəksiniz. İnşallah. Hazırsınızsa, mən sualı səsləndirim. Buyurun. Aslan Kərimov U21 millimizin tarixində ilk rəsmi qolun müəllifidir. Həmin qolu hansı komandanın qapısından keçirib? Bunu asanlıqla cavab verəcəm. Hətta ötən verişlərimizə də bu xatırlatmanı etmişsiniz. Bəli, salmışdım. Kariyeram boyu milli kariyerasında, əl əxsusda, qollarla heç vaxt yadda qalmamışam.
ilk oyunda Rumunya millisine karşı oynuyorduk ve bir gün önce oynuyorduk onda da 21 yaşlılar. O dövrde esas milli komandadan bir gün önce oynuyordu ve hemen komandaya karşı. Ve Rumunya'da da sualların birinde de seslenmişti ki Vagif Sadıkov'un mirası var idi. Kün zərbəsindən buradan toplar. Siz de demiştiniz ki, həmin oyunda bir mən vurmuşdum onu. Bəli, bəli, bəli. Həmin kün zərbəsindən sonra gol vurdum. Uduzduq düzdü həmin oyunu. Amma ilk oyunumuz idi. Yəni Rumuniya milli komandasının qapısından keçirmişəm. Sizin Rumuniya cavabınızı qəbul edirəm. Cangir müəllim duel mərhələsindəyik və bu mərhələdə siz nominal qonaq qismindəsiniz. Ev sahibi isə Aslan Kərimovdur və sualımız da Aslan Kərimovun kariyerası ilə bağlı olacaq. Sual səslənir. Aslan Kərimov U21 millimizin tarixində ilk rəsmi qolun müəllifidir. Həmin qolu o hansı komandanın qapısından keçirib? Hep təxmin deyə bilmirəm sözünüzü. Çünki Aslan müəllim 21-də kifayət qədər çox oynuyor. Təxmin eləyə bilmərəm sözünüzü. Hətta kimək üçün deyim ki, bu 21 yığınamızın tarixində ilk rəsmi oyun olub. Bizim ilk rəsmi oyun olub. Ötən verişlərimizin birində elə bir soruldu ki, heç bir ipucu da götürüb ondan bir fikir irəli sürmək də olmur. Çünki konkret olaraq ölkənin adı lazımdır. Bəli. Bir dənə ipucu oldu ki, ilk oyunumuzdu, o da U21 ilə, ona görə heç... Mən sizə səfərdə olduğunuz üçün köməklilər eləyəcəm. Ötən verişlərimizin birində Aslan Kərimov məhz həmin komandaya Vagif Sadıqovdan qalan miras söhbətində gol vurduğunu demişdi. Həmin ölkə komandasına qarşı vuru basılar. Bəli, bəli. Bu yerini... Mən deyə bilərəm Rumuniya. Rumuniya cavabınızı qəbul edeyim. Bəli, bəli, Rumuniya. Mən sizə kömək etməyə çalışdım. Və sual vermişdim ki, Aslan Kərimov U21 millimizin tarixində ilk rəsmi qolun müəllifidir. Hətta dedim ki, bu U21 yığmamızın tarixində ilk rəsmi oyun olub, rəqib hansı komanda olub. Mən əslində Aslan Kərimovun bu mərhələyə qədər neçə suala cavab verməsi barədə sizi məlumatlandırmadım. Bunu da bilərəkdən etdim ki, sizdə artıq fikir formalaşmasın ki, siz məğlub olmuşsunuz. Ona görə də bu sualın cavabını mən bir daha söyləyim. Deməli, 1994-cü ilin 6 sentyabrında keçirilib bu oyun. 5-2 hesabı ilə başa çatıb və hesab 2-0 olarkən 17-ci dəqiqədə fərq minimuma enib, Aslan Kərimov fərqlənib. Doğru cavab söylədiyiniz kimi Rumuniya komandası. Rəqib Rumuniya olub. Amma bizim bu dueldə nəticə necə oldu? İndi mən sizə bu barədə məlumat verəcəm. Nə düşünürsünüz? Düşünürəm ki, əgər Aslanla cavabım doğruydusa, Ağasəlim müəllim də yuxarı aşağı mən düşünürəm ki, zənnincə doğrudur. İkinci sualda səhv etmiş ola bilərəm, çünki orada sırf intuisiyama atalarım bir hesab edeyim. Ən pis halda 2-2 ya 3-2 uduzacaq. Bəli, doğru söylədiniz ki, ən pis halda ya 2-2 ya da ki, 3 hesabı ilə məğlub olacaqsınız. İndi mən nəticəni sizin üçün və tamaşaçılar üçün söyləyim. Siz bu dueldən super qələbə ilə ayrılırsınız. 3-1 hesabı ilə rəqibinizi məğlub edirsiniz. Təbrik edirəm sizi. 4 xal sizindir. Sağ olun. Gözdən enməz qələbə idi. Bu turlara qədər oynadığım ən mürəkkəb cavablarım nəticəsi olaraq qələbə qazandı. Təbii, aktivinizə də 4 xal əlavə olunur. Uğurlar! Beləliklə, 12-ci turda nəticələr də bəlli oldu. İndi isə gəlin turnir cədvəlinə nəzər salaq. Birinci pillədə Şahin Diniyevdir. Onun 30 xalı var. İkinci Arif Əsədovun 24 xalı var.
Cangir Həsənzadə 3-cülüyə yüksəlib. Onun 23 xalı var. 21 xala Malik Samir Əliyev 4-cüdür. Yunus Hüseynov 19 xalla 5-cidir. Mahmud Qurbanov 15 xalla 6-cı. Aslan Kərimov isə 13 xalla 7-ci pillədədir. Sonuncu pillədə isə 8 xala malik olan Ramiz Məmmədovdur. Beləliklə, AFFA-nın təşkilatçılığı İdman TV Sport 24.az və Futbol 24.az saytının birgə layihəsi Ulduzların yarışında 12-ci tur başa çatır. 12-ci turla bağlı bütün məlumatları siz Sport 24.az və Futbol 24.az saytlarından oxuya bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.